Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Adalet ve Kalkınma Partiyasının qərargahı bomba təhlükəsi səbəbindən boşaldılır. Oxu24.com BBC Türkçəyə istinadən xəbər verir ki, qərargahdakı jurnalistlərin binanı tərk etməsi istənilib. BBC Türkçəyə danışan təhlükəsizlik rəsmisi bütün binada axtarış aparıldıqdan sonra yenidən girişə icazə veriləcəyini bildirib. Axtarış itləri binaya daxil olub, ancaq bəzi mərtəbələrdə hələ də insanlar var.